Mən Coşqun Diniyev, Interin futbolçusuyam. Əlbəttə, futbolçu olmağımda ən böyük pay sahibi demək olar ki, atamdır. Əgər atam futbolla məşğul olmasaydı, vaxtilə futbolçu olmasaydı, demək olar ki, bəlkə də mən bu idman növünə marağım olacaqdı. Amma futbolla daha professional şəkildə maraqlanacağımı düşünmürəm. Əlbəttə, uşaqlıqdan futbola marağım çoxdur, amma yenə də deyirəm, əgər atam futbolçu olmasaydı, sonra baş məşqçi olmasaydı, mən yəqin ki, bu sənətlə məşğul olmazdım. Amma futbola həvəsim uşaqlıqdan var. Futbolla məşğul olmağa 7 yaşımdan başlamışam. 7 yaşımda elə demək olar ki, indiki davam elətdirdiyim klubda, Interdə başlamışam. O vaxtı Roman Cəfərov, indi də əsas komandada 3-cü məşqçimizdir. Onun başçılığı altında başlamışam 7 yaşımdan və onun mənim kariyerimdə demək olar mənim futbolçu olmağımın əsas funksiyasını o qurub. Onun vaxtında mən daha çox böyük uğurlara imza atmışam. O vaxtda demək ulduzlaşmağa başlamışam uşaq vaxtından. Daha sonra böyük komandalara çağırmışam. O mənə futbola başladı, o mənə futbol oynadı, o mənə topa sevdirib. 10 ildir demək olar Interdə davam edirəm futbolu. Əvvəllər demək olar 7 yaşımdan bəri yarım müdafiəçi mövqeyində oynayıram. Başqa bir mövqədə oynamağa fikirləşməmişəm. Bunun da əsas səbəblərindən biri atam da futbol oynayanda yarım müdafiəçi mövqeyində oynayıb. Bəs onun oyunlarına, onun kasetlərinə, onun disklərinə baxaraq bu mövqeyi daha çox sevmişəm. Ona görə özümü bu mövqədə yoxlamağa fikirləşmişəm və uğurlu anlıq mən fikirləşdiyimə görə. İlk dəfə Azərbaycan Milli Yığma Komandasına 15 yaşımda çağırılmışam. O vaxt o 15 Milli Yığma Komandasına dəvət almışdım və beləliklə ondan sonra müxtəlif yaş komandalarına dəvət aldım. 15, 16, 17 və indi də hal-hazırda 19-un şərəfini qoruyuram. 2 il bundan əvvəl Caspian Cup turnirində iştirak elədik. O vaxt güclü İspaniya, Türkiyə yığmalar komandası var idi və biz 3-cü yerə çıxdıq. Demək olar ki, Azərbaycan aşağı yaş qrupları üzrə demək olar uğurlu bir nəticə idi bizim üçün. Ondan sonra biz Qazaxıstanda təşkil olunmuş Prezident Cup turnirinə getdik. Orada heç kim gözləmədiyi bir halda Azərbaycan yığması olaraq yaxşı iştirak elədik və birinci yerə çıxdıq və bu hamının sevincinə şey oldu. Bu mənim kariyerimdə demək olar unutulmaz bir yer idi. Onun böyüyəndə də, ailə sahibi olanda da yenə də deyirəm, bu mənim kariyerim ərzində yadımdan çıxmayacaq. Çox böyük uğur imza atdıq. Əlbəttə, indiyə kimi Azərbaycanın yığma komandalarının aşağı yaş qruplarında iştirak eləmişəmsə, deməli, ən böyük məqsədim A-milli yığma komandada iştirak etməkdir və bunu hal-hazırda bunun mümkünsüz olduğunu bilirəm, çünki yaşım 17 yaşdır, elə bir yaş deyil ki, A-milli yığma komandada iştirak edim, amma 21-22 yaşıma gəldikdə A-milli yığma komandada oynamaq istəyirəm hər bir futbolçu kimi və bu mənim arzumdur. Atamın ən birinci mənə lazım bildiyi sözlərdən biri olur, deyib ki, futbolçu üçün ən birinci nizam-intizamdır. Əgər bu səndə nizam-intizam olmasa, Allah tərəfindən verilən vergin olsa, istedadın olsa, nizam-intizam olmasa səndən heç vaxt bir futbolçu çıxmaz. Çünki futbolçu üçün ən birinci onun tərbiyəsi həm nizam-intizamıdır. Daha sonra meydançada gördüyün hərəkətləri bugün elədiyin gələn dəfə 2 qat üstünə artıq eləməlisən ki, özün qabağında irəliləyiş hiss eləyəsən və hər dəfə də atam mənim oyunlarıma baxandan sonra öz iradlarını bildirir, bunu burada eləməsən və gələcək oyunlarımdə çalışıram ki, atamın dediklərini düzəldim. Bu sual çox insan tərəfindən mənə verilib. Həmişə də mənim cavabım belə olub ki, mən qıraqdan əgər qardaşımın oyuna gedib baxanda Azərbaycan futbolunda ən çox sevdiyim müdafiəçilərdən biri doğrudan da qardaşımdır. Ona Allah tərəfindən verilən istedad var və mən hələ indiyə kimi futbolçu kariyerimdə onun kimi istəkli bir futbolçu görməmişəm. Demək olar, mən qardaşımı özümdən güclü hesab edirəm. Əlbəttə, mən əvəz edici heyətdə əgər oynamasaydım, məşqlərimi orada yaxşı eləməsəydim, əsas komandaya çağırıb dəvət olunmazdım. Orada baş məşqçimizin də çox böyük rolu oldu, mənim üzərimdə çox böyük əməkləri oldu. Demək olar, oradakı keçdiyim məşqlərdən, orada oynadığım oyunlarda əsas komandanın baş məşqçinin diqqətini çəkdim və əsas komandaya dəvət aldım. Və
Bəli, keçən ildə Interdə ki, Premier Liqada 2 oyuna çıxdım. Demək olar ki, Inter mənim üçün artıq doğmalaşıb. 1 il yarımda artıq demək olar əsas komandadayam və bu 1 il yarım ərzində 3 dəfə şans görmüşəm və bu ilə sevindirici bir aldı ki, baş məktimiz tərəfindən 25-30 dəqiqə şans gördüm və bu şansı özüm yaratdığımı fikirləşirəm. Əlbəttə, elədiyim məşqlərlə, oynadığım yoldaşlıq oyunlarında, oyunlarla baş məktisinin demək olar fikrini mənə yaxşı olmağını cəmləşdirdim. Və demək olar, bu şansı özüm qazandım və baş məktimiz də mənə bu şansı verdiyinə görə ona təşəkkür edirəm. Gələcək oyunlarda da inşallah şans verildiyi dərəcədə özümü yaxşı tərəfdən göstərib oyunları davam etdirmək istəyirəm. Azərkeşi olduğum komanda Türkiyə çempionatında Qalatasaraydı. Amma həmin komandada oynamaq istədiyim komanda hər oyunçu öz oyununa uyğun bir çempionatın komandasını seçmək istəyir və mən də öz oyunuma uyğun bir çempionatı istəyirəm ki, İspaniya çempionatında orada necə ki, orada taktikaya, texnikaya fikir verilir, mən o çempionatda özümü yoxlamaq istəyərdim gələcəkdə. Oxşatmaq istərdim deyəndə onun oyunu kimi oynamaq istəyərdim. Real Madrid komandasının oyunçu Xabi Alonso'nun oyunu mənim çox xoşuma gəlir. Yerli futbolçuların oyunundan demək olar, indi də və keçmişdə də yaxşı bir futbolçularımız olub. Əvvəllər İskəndər Cavadov oyununu izləyirdim və onun oyunu həqiqətən də çox xoşuma gəlir. Onun oyununu, onun üslubunu çox bəyənirəm və onun oyunu kimi oynamaq istəyərdim. Dediyim kimi, əvvəllər ancaq onun disklərinə, onun oyunlarına baxaraq böyümüşəm, futbolu sevmişəm və onun oyun üslubunu bəyənmişəm. Beləcə də davam elətdirmək istəyirəm onun oyunu kimi. Azarkeşlərə mənim sözüm odur ki, hərə deyir ki, evdən oturur televizora baxır, oyunlara baxır. Mən deyirəm ki, gəlsinlər stadionlara, bizi dəstəkləsinlər. Həqiqətən də Interin bu il 10 illi idi. 10 illikdə biz onlara çempionluq hədiyyə eləmək istəyirik. Onlar gəlsin, bizi dəstəkləsinlər və Interdə onların əməyini heç vaxt yerə qoyan bir komanda deyil. Bu il inşallah azarkeşlərimizlə bir yerdə çempionluğu qeyd eləyəcək.